Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Bugün sizi qarşılayıram Abşeron rayonu Masazır qəsəbəsində. Masazırda 3 mərtəbələr deyilən əraziyə, tam yaxın bir ərazidə, yaşayış kompleksinə, Qurtuluş 2 yaşayış kompleksinə çox yaxın bir ərazidə yerləşən, şəxsi istifadə üçün tikilmiş, 4,5 hektar torpaq sahəsində yerləşən həyət evimizlə qeyd edim ki, evimiz 4 otaqlı, tam təmirli bir həyət evidir. Baxın, əkin üçün yetər qədər geniş bir yer saxlanılıb. Qeyd edim ki, evimiz kupçalıdır. Kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya sistemidir. Baxın, evimizin bu hissəsində də yetər qədər bağ üçün yer nəzərdə tutulubdur və ön hissəsində də geniş bir yer var. Həyətində əlavə olaraq sanitar qovşağı da var. Evimiz qoşa daşla tikilib. Bir söz deyim ki, yəni ara kəsmələrinə kimi qoşa daşdır. Və baxın, bu hissəsində də gördüyünüz kimi yer var. O hissədə qladovkadır. Artıq əşyalarınızı yığa bilməniz üçün. Belə bir gözəl bağlı bağatdır, həyət evidir. Kürsüsü 7 daş kürsü üzərində yerləşir. Qiymət də çox bir münasib qiymətlə satışa çıxarılıb. 112 min manat start qiymətdir. Real alıcıya razılaşma olacaq. Geniş bir dəhlizdir. Qeyd edim ki, döşəmə taxtadır. Sol tərəfdə yerləşir gözəl, geniş bir mətbəximiz. Gördüyünüz kimi pəncərəsinin də qarşısı açıq. Günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür. Baxın, pəncərəni də göstərim. Birbaşa öz həyətyanı sahəsinə açılır. Sidirmə kombi sistemidir. Və otaqların bölgüsü dəhliz vasitəsilədir. Qonaq otağımızı da göstərirəm. İşıqlı bir qonaq otağı və iki pəncərədən istifadə olunur. Biri evimizin sol tərəfinə, digəri isə ön həyətə baxır. Və keçək yataq otaqlarımızla sizi tanış edin. Baxın, yataq otaqlarımızdan biri. Otaqlarımızın kvadratı da yetəri qədər genişdir. Digər yataq otağımız. Göstərirəm sizə. Keçək sonuncu, dördüncü otağımızı göstərim sizə. Baxın, bu yataq otağımızın da pəncərəsinin qarşısı açıq, öz həyətyanı sahəsinə açılır. Otaqların kvadratı yetər qədər genişdir. Bir daha vurgulayıram. Sənət qupça, kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya. 4,5 hektar torpaq sahəsində. Qeyd edim ki, 3 sotunun sənədi var. Və sanitar qovşaq da gördüyünüz kimi bir dək kafelinin vurulmağı qalıbdır. Yəni, aksesuallar hər birisi quraşdırılıb. Start qiymət, burada isə çamaşırxana, start qiymət 112 min manat, real alıcıya razılaşmaq olacaq. Ətraflı məlumat üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.